Salam, xoş gördük. 7 aylıq fasilədən sonra bu həftə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin nümayəndə heyətlərinin iştirakı ilə görüşü baş tutdu. Baş diplomatlar hər iki ölkə liderinin Münxen görüşünün ardından Berlində növbəti dəfə Almanya ərazisində bir araya gəldilər. Bu isə deməkdir ki, Qərb platforması ilə bağlı Bakı seçimini edib. Charles Michel xətti arxa plana keçirilib. Paris'da dəqiq desək Macron isə rəsmən offside vəziyyətinə salınıb. Maraqlıdır ki, Berlin tərəfləri sülhə yaxınlaşdırdığı halda Paris Ermənistanı rəsmən müharibəyə hazırlaşdırır. Ermənistan parlamentinin vitse spikeri bu günlərdə verdiyi açıqlamasında deyib ki, Fransa bizə zəruri olan birinci sinif silahlar göndərir. Bu iş sakitliyi sevir, bütün detalları açıqlamağa ehtiyac yoxdur. Göründüyü kimi, Ermənistanın Fransa tərəfindən müharibə hazırlığı maksimum səviyyədə davam edir. Üstəlik, aprelin 1-dən etibarən Ermənistanda ehtiyatda olan hərbi qulluqçular 3 aylıq təlimlərə cəlb ediləcək. Məsələnin ən absurd tərəfi isə ondadır ki, Qərb yenə də Azərbaycanla Ermənistana hücuma hazırlaşmaq da ittiham edir. Bu dəfə Avropa Parlamentinin illik hesabatında müharibə başlayacağı təqdirdə Ermənistana maksimum dəstək veriləcəyini, Azərbaycana isə sanksiya tətbiq olunacağını bildiriblər. Bu həftə Ermənistan-Rusiya münasibətləri də tamamilə yeni bir fazaya qədəm qoydu. Rusiyanın Xarici İşlər Naziri Lavrov hətta İrəvanla münasibətlərə yenidən baxılmasının mümkün olduğunu dilə gətirdi. Mövzunu studiyamızın qonaqları Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə və Alyans Strateji Araşdırmalar Mərkəzinin sədri Abutalıb Səmədovla müzakirə edəcək. Hörmətli qonaqlar, xoş gördük, salamlayıram hər birinizi. Təbii ki, həftən gündəm kifayət qədər zəngindir. İstərdim elə birinci Berlin görüşündən başlayaq. Əslində də Granada görüşü ərəfəsindən rəsmi Bakı Qərb platformasını belə deyək ki, arxa plana atmışdı və Qərbdən Azərbaycana gələn təzyiqlər fonunda, yəni Azərbaycanın bu platformaya üstünlük verməsi yəni inandırıcı görünmürdü. Amma nə baş verdi? Seçkilərdən sonra Arzuxan mən, Almanya kansleri Azərbaycan prezidentinə zəng etdi, Münxendə bir görüş baş tutdu. Bu bir ilk idi. Amma Xarici İşlər Nazirlərinin geniş tərkibdə görüşü Cəhan Bayramovla qeyd etdiyi kimi 7 aylıq fasilədən sonra ilk dəfə Berlində baş tutdu və yenə də Almanyada. Əslində burada maraqlı olan nədir? Yəni, bir ziddiyyət kimi qiymətləndirilə bilərmi? Fransa Avropada liderliyi uğrunda bir mübarizə aparır və bunun nəticəsində Qərb platforması faktiki olaraq iflic vəziyyətmiş. Amma Qərb platformasının özündə bir haçalanma baş verdi. Berlin platforması var və Paris və yaxud Charles Michel xətti var. İndi nə baş verir? Bütövlükdə buna Avropa platforması kontekstində yanaşıla bilərmi? Yoxsa daxildə olan rəqabət fonunda Almanya bir addım önə çıxıb? Əslində, Qərb platformasındakı görüşlərə sonuncu dəfə Praqada keçirilən görüşdən sonra son verilmişdi. Çünki Praqada beşli bir görüş keçirildi. O zaman həm Fransa prezidenti, eləcə də Almanya kansleri və Charles Michel'in vasitəçiliyi ilə Azərbaycan və Ermənistan dövlət başçıları beşli bir görüş keçirdilər. Və o görüşdən sonra, elə dərhal sonra Fransa prezidenti Macron faktiki olaraq ermənipərəst mövqeyini bir qədər də sərtləşdirdi və Azərbaycana qarşı düşmən mövqeyini sərgiləməyə başladı. Faktiki olaraq bu platformanın sonuna gəlinməsinə elə Macronun özünün açıqlamaları və onun tərəfsizliyi səbəb oldu. Ona görə də Azərbaycan növbəti Granada görüşündən imtina elədi və ondan sonra daha bir görüşdən imtina elədi. Amma eyni zamanda Azərbaycan hər zaman istənilən platformada sülh danışıqlarına üstünlük verdiyini və diplomatik vasitələrlə problemlərin həllinə hazır olduğunu nümayiş etdiribdi və eyni zamanda da mövqeyimiz də belə olubdu hər zaman. Sadəcə olaraq biz vasitəçilərin tərəfsiz olmasının tərcih eləmişik. Bu mənada tərəfli olan, Azərbaycana qarşı mövqe sərgiləyən, ermənilərə dəstək verən kimlərinsə vasitəçi olmasını heç bir zaman qəbul etməyəcəyimizi də bildirmişik. Yəni, bu Avropa platformasında keçirilən görüşlərin ertələnməsi əslində bu faktorla əlaqədar idi. Amma qeyd eləndiyiniz kimi 7 fevral prezident seçkilərindən sonra
Almanya kansleri Scholz Azərbaycan prezidentinə zəng elədi, həm təbrik elədi, eyni zamanda da Münxen təhlükəsizlik konferansına dəvət elədi Azərbaycan prezidentini. Oradakı görüşlər kifayət qədər hesab edirəm ki, yüksək səviyyəli və səmərəli görüşlər oldu. Eyni zamanda da əslində bu dəfə mən hesab edirəm ki, vasitəçi olaraq deyil, sadəcə olaraq məkan sahibi olaraq Almanya kansleri Azərbaycan və Ermənistan dövlət başçılarının görüşünü təşkil elədi və elə mətbuata da verilən məlumat bundan ibarət oldu ki, o görüşü təşkil eləyəndən sonra yəni ilk hissədə tanışlıq və ondan sonra da otaqdan hətta çıxdığı bildirildi ki, ikili danışıq aparsın. Orada da razılaşma əldə olunmuşdu ki, dövlət başçıları tərəfindən növbəti görüş də elə Münxendə keçirilsin, Almaniyada keçirilsin və qeyd elədiniz, son 7 ayda ilk dəfədir ki, elə Ceyhun Bayramov özü də bununla bağlı məlumat verdi ki, ilk dəfədir ki, belə geniş tərkibdə tərəflər arasında Xarici İşlər Nazirləri səviyyəsində görüş keçirilir. Və görüş 28-29 fevral tarixlərində 2 günlük görüş oldu. Bu 2 günlük görüşdə də kifayət qədər ciddi məsələlər müzakirə olunub. Təbii ki, indi mətbuata açıqlamalar verilməyibdir. Biz də sona qədər detalları ilə məlumatlı deyilik. Amma Ceyhun Bayramov danışıqların pozitiv istiqamətdə aparıldığını qeyd elədi və eyni zamanda belə bir məsələni də vurguladı ki, əvvəllər olduğu kimi ayrı-ayrı maddələrin üzərində işlənilməyibdir. Sadəcə olaraq o maddələr ki, o müddialar ki, tərəflərin baxışlarında fərqlilik var. Həmin fərqliliklərin aradan qaldırılması istiqamətində işlər aparılıbdı, danışıqlar aparılıbdı. Yəni, səmərəli danışıqların olduğu ilə bağlı açıqlamalar verildi. Eyni zamanda qarşı tərəfdə, qarşı tərəfin Xarici İşlər Naziri də, digər sözçüləri də bu danışıqların müəyyən qədər pozitiv notlarda aparıldığını qeyd elədilər. Yəni, əslində qalanda Azərbaycan, bir daha qeyd eləmək istəyirəm ki, İstər Vaşinqton platformasından, istər Avropa platformasından, istər Moskva, Soçi platformalarından heç zaman geri durmayacağını və durmadığını bəyan eləyib, sərgiləyibdir. Bizim mövqeyimiz də budur. Amma bir maraqlı da detallı yəqindir söhbətimizin əsnasında o məqama yer çatarıqsa ona da münasibət bildirdilər. Bu son Antalya diplomatik forumunda Lavrov elə bu Avropa platformasında Azərbaycan və Ermənistan rəhbərlərinin görüşü ilə bağlı bir fərqli mövqe sərgiləyib. Faktiki olaraq açıq bəyan eləyibdir ki, Azərbaycan, Ermənistan və Rusiya dövlət başçılarının birgə imzaladığı və birgə sülh danışıqlarına istiqamətlənmiş müddalar çərçivəsində yalnız məsələlər müsbət həllini tapa bilər. Tapa bilər və rəsmi Bakıda bununla bağlı xəttinə sadiqdir. Amma burada Abutalıb müəllim bir məqam var. Əslində biz Avropadan indiki şəraitdə, indiki bugünün özündə ciddi bir təzyiqləri görürük. Baxmayaraq ki, Almanya müəyyən qədər yumuşalmaya getdi, neytrallığını qoruyub saxlamağa çalışır. Amma biz Fransa ilə də bir müddət əvvəl gördük, pressing oldu, Fransa lazımı cavab verildi, Macron bir qədər düzəldi, amma sonra yenidən əvvəlki Macronu gördük. Birləşmiş Ştatların biz siyasətində oxşar yanaşmanı görmüşük. Avropa İttifaqı ilə bağlı, Charles Michel olsun, Borrell olsun, digərləri olsun. Yəni, situativ olaraq yumuşalma baş verir, amma strateji xətt sonradan davam edir. Yəni, eyni məsələni Almanyanın bu təşəbbüsündə də gözləyirsinizmə? Yəni, müəyyən qədər, 7 aylıq dönəm kifayət qədər ciddi bir, təhlükəli hətta bir pauzadır. Çünki hər günün hökmü var və regionda və bizim bölgəmizdə nələr baş verir, biz onu şahidiyik. O baxımdan, gözləntiləriniz nədir? Yəni, Almanya əvvəlki platformaların aqibətini yaşayacaq, yoxsa nəticə çıxarılıb və Almanya tank kimi öz hədəfinə doğru irəliyəcək və ədalətli mövqeyini qoruyub saxlaya biləcək sizcə? Əgər nəticə çıxartsa, mən hesab edirəm ki, Brüssel platformasında, hətta Vaşinqton platformasında Berlin platforması əvəz edəcək. Onlar artıq öz tələfsizliklərini itiriblər. Və bundan sonra onların vasitəsi kimi ortaya çıxmaq şansı çox aşağıdır. Eyni xətti Almanya tutsa, biz məcbur ondan da imtina edirik. Çünki Granada'dan imtina elədik, normal təklif verdik. Fransa prezidenti gəlir, Almanyanın kansleri gəlir, Charles Michel oturur. Biz də Türkiyəni dedik ki, Türkiyə də iştirak eləsin, çünki onların mövqeyi aydın. Hətta yenə də balans yaranmırdı, amma... Heç olmasa.
Buna da razılıq vermirsənsə, bəs sən mövqeyini ortaya qoyub, Ermənistan təklif elədiyi o üç prinsipi imzalayıb, deyirsənsə ki, bu həm də mənim mövqeyimdir, sən onda vasitəsi olmursan ki. İndi Almanya hansı xətti tutar? Hər halda danışıqlar prosesini öyrənməlidir ilk növbədə. Bir şey bilməlidir. Birincisi, sülh sazişinin ləngiməsinin əsas günahkarı Ermənistandır. Təşəbbüs bizdən gəldi. 2021-ci ilin martında 5 baza prinsipi təklif elədik. Qarşılığında bizə 6 baza prinsipi göndərdilər. Və xeyli pauzadan sonra. Və ən maraqlısı da ondan ibarət idi ki, onun üçü biz deyənlərin təkrarı idi. Üçü də orijinal erməni təklifləri idi və 11-ci də bu idi ki, məktubunuz gec gəlib. Bunu da prinsip adından salmışdılar ki, 6 olsun, bizdən bir artıq olsun. O birisi Minsk qrupunun vasitəsi kimi bu prosesi daxil eləmək və Qarabağın statusu. Əvvəlcə Minsk qrupu məlum oldu ki, dərk elədilər ki, bu qeyri-mümkündür, bunu diriltmək mümkün deyil. Qeyri-mümkündür, süni nəfəslə belə alınmadı. Ancaq o birisi tərəfdən də, bunu Almanya da dərk eləməlidir. Nə vaxt ki, Ermənistana təzik olub, danışıqlarda irəliləyiş olub. Elə Minsk qrupu da o cür çıxdı, Qarabağ məsələsinin sazişə salınmayacağı məsələsi də onda Ermənistana deyildi. Ki, pozuculuq işidir bu. Açıq-aşkar, Azərbaycan bunu qəbul eləməyəcək. Və sonradan hətta Rusiya istədi ki, o təşəbbüslə çıxış eləsin, Valdayda Putin bir təxribat törətdi. Siz əgər istəyirsinizsə, Qarabağın özünə məxsusluğu sazişdə öz yerini tapsın, müzakirə eləmək olar, dedi və Soçi özünü bir abur elədi. Azərbaycan prezidenti qəti şəkildə dedi ki, bu məsələ müzakirə oluna bilməz. Öyrənməlidirlər bu prosesi. İndi də baxın, Granada'da nəyə qol çəkdilər bunlar? Öz imzalarınla prosesi ləngitdirlər, dalanı dirədilər. Yəni, Azərbaycan deyir ki, ərazi bütövlüyünü qarşılıq olaraq qəbul edir. Ermənistan mütləq ora bir təxribatçı əlavə edir. Yox, rəqəmlə göstərək. Mütləq rəqəmlə göstərək ki, 29.8 Ermənistanındır, 86.6 min kvadrat kilometrdə Azərbaycanın. Yəni, orada da bir hilə var idi. Sovetlər dövründə nə qədər peşkəş verilib Azərbaycan torpaqları? Əvvəlcə bunu eləyək, bəlkə Ermənistan 30 oldu, bəlkə 25 oldu. Yəni, indidən o rəqəmə, delimitasiyadan əvvəl sən rəqəmə niyə qol çəkdirmək istəyirsən? Yaxud ikincisi, mütləq 75-ci il xəritə əsasında delimitasiya olmalıdır. Niyə? Sən Soçidə razılığa gəlibsən ki, xəritələr əsasında və Rusiyanın məsləhətçi yardımı ilə. İndi Rusiyanın oyundan kənar vəziyyətdə qoyursan, bu heç. Niyə 75-ci il xəritəsi 75-ə qədər, nə qədər torpaqlarımız verilib? Niyə 20-ci il yox? Niyə 22-ci il deyək ki, seriyə daxil olduğumuz ərazilər götürülsün? Demək istədiyim odur ki, bu da açıq-aşkar pozuculuqdur. Nəhayət kommunikasiyaların açılması məsələsi. Kərdən bizdə də deyirlər ki, ermənilər sülh istəyir, biz niyə getmirik onu? Bizim çox maraqlı siyasətçilərimiz də var. Dırnaq arası. Siz təsəvvür edin, kommunikasiyalar, dövlətlərin suverenliyi, yurisdiksiyası bərabərlik və qarşılıqlıq prinsip əsasında açılmalıdır, deyir. Yəni, Naxçıvandan Azərbaycanın əsas hissəsində gələn Azərbaycanlı, yaxud əks istiqamətdə gedən, Ermənistandan Çinə gedəndən eyni olmalıdır. Bərabərlik prinsip gözlənilməlidir. Belə şey mümkündürmü? Kaliningrad modeli deyirik. Şeydə də, sənətdə də yazılıb, maniyyəsiz hərəkət təmin olmalıdır. Maniyyəsiz keçid, bəli. Maniyyəsiz. Deməli, burada müəyyən güzəşlər olmalıdır. Yəni, nə qədər ki, Qərb bu prinsipləri müdafiə eləyir, burada təbiidir ki, rəli getmək qeyri-mümkündür. Almaniyada mövqeyini dəyişməsə, bu reallıqları dərk eləməsə, onun da vasitəçilik şansı gedir. Ancaq bir məsələ var. Azərbaycan Rusiya platformasında qəbul edir. Gürcistanı da təklif edir. Üzbəyəz oturub danışaq da deyir, Qərbə də gedir. Ancaq Ermənistana tapışırıq veriblər yalnız Qərb platforması. O da ki, təbiilik danışıqları pozmağa yönələn bir davranış. Təşəbbüslərdə. Əslində, məsələnin ən maraqlı tərəfi odur ki, bugün Qərb bütün məsələlərdə Avropa Birliyi tərəfindən olsun, fərdi qaydada münasibətlər, Fransa, Avropa Parlamentinin son illik hesabatında verilən bəyanatlardan göründü. Avropa Şurası Parlament Asambleyası ilə bağlı məlum məsələlər oldu. Belə deyək, Qərb bütün cinahlardan Azərbaycana qarşı hücuma keçir mövqeyi bəllidir və mənim şəxsi mövqeyim ondan ibarət ki, həm də dəyişməzdir.
müəyyən epizodik hallarda nəsə dəyişiklik ola bilər. Məsəl üçün Berlinlə bağlı təbii ki ümidlərimiz çox böyükdür. Amma bir məsələ var. Hətta mən mətbuatda da görürəm, sosial şəbəkədə də görürəm ki, Azərbaycanda Qərb platformasının bir dəfəlik imtina olunmalıdır kimi bir ehkamçılıq mövqeyi də var. Ki indiki şəraitdə, bugünkü reallıqda belə deyək, kosmetik dəyişiklik olsa belə strateji baxış bizə dəyişməyəcək. Sadəcə vaxt itkisidir və ermənilərə müəyyən qədər zaman tanıma məsələsidir. O baxımdan yəni ehtimal da var. Yəni Abutalıb mənim də qeyd etdi ki, nəticə çıxarmayacaqsa təbii ki Almaniya da oyundan kənar vəziyyətdə qalacaq. O baxımdan nə cür düşünürsüz? Bir mənalı şəkildə elə bir mərhələ gələ bilərmi Azərbaycan bir mənalı şəkildə Qərb platformasından imtina edə bilər və bunun bizim üçün mənfi tərəfləri ola bilərmi? Çünki belə deyək, Avropada ermənilərin mövqeyinin daha da güclənməsinə təsir ola bilərmi bunun? Yəni bir mənalı imtina nə qədər doğru olardı? Bayaq da qeyd elədim. Əslində Azərbaycan elə torpaqlarımız işğal altında olduğu dönəmdə də dəfələrlə təkliflər vardı, müxtəlif ölkə daxilində də təkliflər vardı. Azərbaycana dost olan olmayan ölkələr tərəfindən də təkliflər vardı ki, konkret olaraq bir ATƏT-in Minsk qrupunun fəaliyyəti ilə bağlı mövqeyi, Azərbaycanın danışıqlarda iştirak edib eləməməsi, ümumiyyətcə danışıqların, diplomatik danışıqların heç bir nəticə vermədiyini nəzərə alaraq yalnız hərbi yolu tutmaqla bağlı təkliflər də vardı. Amma əslində biz bu dönəmdə də, hətta torpaqlanmış xal altında olan dönəmdə də, ondan sonraki dönəmdə də, bayaq qeyd elədiyim kimi, istənilən məsələnin masada həll olunmasının tərəfdarı olmuşuq. Və mən hesab edirəm ki, istənilən çağırışlara olmasına baxmayaraq, təbii ki, kim ki bizə Fransa kimi əgər tərəf nümayiş etdirəcək, Azərbaycana qərəz nümayiş etdirəcəksə, onların heç bir halda vasitəçi olaraq danışıqlarda iştirakı tanınmayacaq. Amma istənilən halda bütün platformalarda Azərbaycan danışıqlarda iştirak eləyəcək. Hər halda mənim proqnozum və görüntüm bundan ibarətdir. Bir fürsət kimi dəyərləndirilir və əslində, baxın, biz zamanında sülh müqaviləsi imzalanmasına, problemlərinin həll olunmasına çalışırdıq. Biz əslində geniş anlamda öz problemlərimizi həll eləmişik. Biz torpaqlarımızı işğalçılardan azad eləmişik, işğaldan azad eləmişik. Separatizmə, terrorizmə öz ərazimizdə son qoymuşuq, ərazi bütövlüyümüzü bərpa eləmişik və regionda Azərbaycan faktiki olaraq çox geniş iqtisadi imkanlara malik olmaqla yanaşı, eyni zamanda kommunikasiya imkanlarına da malik. Yəni, biz təkcə Zəngəzur dəhlizinin ümidinə qalmamışıq belə baxanda. Təbii ki, Zəngəzur dəhlizi olduqca vacib komponentdir kommunikasiya baxımından. Yəni, belə olmazsa olmaz deyil. Olmazsa olmaz deyil əslində. Amma Ermənistan özü dalandadır faktiki olaraq. Və bu günləri elə Azərbaycan Prezidenti Elçin Əmirbəyevin da bir açıqlaması var ki, əgər Ermənistan belə dirənəcəksə, Zəngəzur dəhlizi ilə bağlı üzərinə götürdüyü, 3 ildən bəri üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyəcəksə, həmin kommunikasiyada bir dalan olaraq qalacaq. Yəni, bundan ən çox əziyyət çəkən deyil Ermənistan olacaq və məsələ burasındadır ki, həmin kommunikasiyaların açılmasında əslində o vasitəçilik eləmək, vasitəçilik missiyasını həyata keçirmək istəyən, Azərbaycana bu və ya digər formada təzyiq yolunu tutan tərəflərin özlərinin maraqları var. Yəni, o dəhliz üzərindən hansısa maraqları var və o dəhlizdə nəzarət uğrunda mübarizə gedir deyə bu vasitəçilik eləməklə, bu platformalar, müxtəlif platformalar təklif etməklə, eyni zamanda güya Azərbaycana təzyiq eləməklə nəyəsə nail olunacaq deyə bu mövqe sərgilənir. Ermənilərə dəstək verilməklə hər zaman deyirəm ki, bu erməni sevgisindən irəli gələn məsələ deyil. Burada Amerika Birləşmiş Ştatlarının da marağı var, eyni zamanda bizim şimal qonşumuzun da marağı var, cənub qonşumuzun da, Fransanın da marağı var, Böyük Britaniyanın da marağı var və çox böyük dövlətlərin də marağı var ki, o Zəngəzur dəhlizi adlanan o yoldan, kommunikasiya xəttindən öz maraqlarına uyğun, yəni özlərinin orada müəyyən qədər nəzarətlərini bərpa eləməklə kommunikasiyanın açılmasında maraqlıdırlar. Və buna görə də Azərbaycana müəyyən təzyiqlər edirlər ki, bu yolla. Amma təbii ki, Azərbaycan tərəfində... Amma kim nəzarət edəcək məsələsi var? Bəli, o məsələ və 2020-ci il o 10 noyabr bəyannaməsində də konkret olaraq yazılmışdı ki, Rusiyanın xüsusi xidmət orqanları, Federal Təhlükəsizlik Xidməti, Sərhəd Xidməti həmin yola nəzarəti öz üzərinə götürəcək və əslində Paşinyan buna razılıq da vermişdi. Amma sonra dandı ki, belə bir sonra ifadə yoxdur. İmzası var, absurd. Hətta dedi ki, ictimaiyyətə açıldı, baxa bilərsiniz. Ermənistan hansı verdiyi sözə əməl eləyibdir ki, Ermənistan tamam fərqli mövqə tutur. Bu günləri də onları, o Fransa, nə bilim Hindistan,
digər əz dövlətlər silahlandırmaqla Yunanistan bəli silahlandırmaqla erməniləri revanşist addımlar atmağa təhrik eləyirlər və bunlar da bir xəstə təxəyyüllü bir toplumdular da. Bunlar dövlətçilik təfəkkürü də yoxdur bunlarda əslində qalanda. Və bu günləri illər boyu onları əslində yaradan, bu arealda mövcudluqlarına şərait yaradan, bunları qoruyub saxlayan Rusiya arxa çevirməklə güya nəyəsə nail olacaqlar deyə bir fikirdədilər. Təbii ki, Rusiyanın bölgədə bütövlükdə bölgəni nəzarətə almaq məsələlərini də biz göz ardı eləmək istəmirik. Amma söhbət Ermənistandan gedirsə, Ermənistan bugün arxasını tam olaraq Rusiyaya qarşı çevirib yalnız Avropa və qərb dövlətlərinə yönəlik siyasət yürüdürsə, təbii ki, çox ciddi, böyük faciələrlə üzləşməli olacaq. Və bu həftə də prognozlar da var, hətta erməni dövlətinin mövcudluğu çox böyük sual altına düşə bilər deyə ciddi məsələlər var. Ona görə də əslində qalanda biz bütün platformalarda hesab edirəm ki, iştirakı tərcih edirik. Eyni zamanda da kim bizə yönəlik tərəf nümayiş etdirəcəksə, bizə qarşı tərəf nümayiş etdirəcəyiz. Təbii ki, hər hansı platformada olmağın nasıl olmayaraq, həmin platformada biz danışıqları Almanya və Fransa keçirilməsini məqbul hesab eləməyəcək. Əlbəttə, Almanya Fransa arasında belə əbədi bir rəqabət var Fransa daxilində. Sözsüz ki, yəni, bu müəyyən mənada bəlkə də bizim xeyrimizə öz işini görə bilər. Yəni, Almanya təşəbbüsü ələ almaq üçün Fransadan fərqli mövqe tutması, Fransanın bir dövlət xarakterinə də mənə gəlir ki, uyğun gəlir. O baxımdan o qədər də yəni, pesimist deyiləm mənə ki, Almanya ilə bağlı müəyyən qədər davamlı şəkildə bu prosesin gedəcəyinə inanıram. Amma burada bir məsələ var. Siz bax qeyd etdiniz ki, müxtəlif platformalar var Bakı. Heç birinə yox demir, sadəcə bir mənalı bizə qarşı çevrilən o təşəbbüslər Macron və yaxud Michel olsun. Digərlərində iştirak edirik, dediyimiz kimi, fürsət kimi baxırıq. Amma bu həftə maraqlı bir tədbir oldu Antalya Diplomatik Forumu. Orada Ermənistanın geniş heyətlə iştirakı maraq doğurdu. Əslində, nə qədər gözlənilən idi? Yəni ki, məhz məkan məsələsi var və qərbin belə deyək ki, nəzarətindən bir qədər kənar. Düzdür, birbaşa sülh danışıqları ilə bağlı deyil, amma Azərbaycan və Türkiyə ilə münasibətlərin qurulmasında bu cür tədbirlərin önəmi kifayət qədər böyüdü. Nə qədər gözlənilən idi və əslində bu nəyisə ifadə edirmi? Qarşıdakı dönəmdə Ermənistan bizimlə Türkiyə ilə münasibətləri fərqli bir formatda inkişaf etdirməkdə maraqlı olduğunu göstərirsə hesab oluna bilərmi? Belə bəyanatlar verirlər. Verirlər, ancaq daha çox görünən budur ki, Azərbaycanla Türkiyənin arasına bir soyuqluq salmaq istəyirlər. Və elə Erdoğan'ın inaqurasiyasında iştirakı da, ondan sonraki davranışları da onu göstərir ki, ümid edirlər ki, bəlkə biz Türkiyəni müəyyən qədər Azərbaycandan ayıra bilərik. Ancaq yenə də elə son günlərdə də bəyanatlar verildi ki, Türkiyə, Ermənistanla münasibəti Azərbaycanla danışıb və koordinasiya edilmiş şəkildə. Erdoğan dedi, bəli. Yəni, burada nəyəsə ümid eləmək ağılsızlıqdır. Antalya forumu çox nüfuzlu bir forumdur və orada 20 dövlət rəhbəri iştirak edib. Güman eləmək olardı ki, Paşinyan özü iştirak edəcək. Ancaq indi Mirzayan getdi və geniş nümayəndə heyətindən getdi. Orada maraqlı məsələlərdən biri də Lavrovun bəyanatıdır. Çox təəssüf ki, Rusiya daha konstruktiv mövqə tutur. Bax, bu həqiqətən də, çünki biz həmişə Avroatlantik məkana inteqrasiya eləmək istəmişik, qərbə həmişə yaxınlaşmaq istəmişik. Bu həmişə belə olur. Bəhalinin də istəyi bu olur. İndi baxın, 4 bəyanat var. Və Paşinyan altından qol çəkib. O bəyanatlarda sülh sazişinin əsas hissəsi var demək olar ki. Onların hamısından imtina eləyir Ermənistan. Elə birincisi, Arzuxan mənim dedi. Deməli, Zəngəzur dəhlizini kimin nəzarət eləməz? Qol çəkibsən ki, Rusiya sərhət xidməti nəzarət edəcək. İkincisi, müayənəsiz hərəkət məsələsi var. İndi fikir verin. Bir, sülh kəsişməsi atılıyor və qərb dəstəkləyir bunu. Deyir ki, dəmir yolu Meqridən keçir. Bunu qəbul edirlər. Həmin o 43 kilometrlik sahədə. Ancaq avtomobil yolu Kardinci oradan keçməlidir. O da dağlıq ərazi. Kifayət qədər Ermənistanın içərisinə doğru getməlisən, orada daha çox Qarabağdan gedən ermənilər yerləşdiriliblər. 1190 metr dəniz səviyyəsindən yüksək,
Yani, kışta olabilsin. Kışta hava şartı çok olduğu için. Kışta olabilsin ki çok bağlı olsun. Hı-hı. Üstelik terör için çok elverişli mekan. Yuxarı larsın günler içeri. Deyirsin ki bana ermeniler nezaret eylesin. Hansı Naxçıvanlı aile o ürək rahatçılığıyla ailesinin maşına koyup o yoldan gelir. Yani rahat variantı koyup gelir. Yani bunu düşünmelidirler de burada gayri bir şey yoktu ki. Yahut ikinci razılaşma oldu. Delimitasiyayla bağlı. Hı. Onu da değiştirirler. Kommunikasiyanın açılması meselesi. Demek istediğim odur ki, garip bunu dərk eləməlidir. Ve həmişe de danışıqlarda o vaxt irəlləyiş olub ki, garip Ermənistana təzyiq göstərib, onu dəstəkləməyib. Bak, Praga sammitindən danışdı Arzuhan Mən. Ermənistan təzyiq göstərilməsəydi, o Azərbaycanın Qarabağ üzərində suverenliyini imzasından təsdiq eləyərdi mi? Təbii ki, eləməzdi. Yaxud Qarabağ məsələsinin sazişdən çıxardılması məsələsi. 2022-ci ilə qədər Qərb ümumiyyətlə bu danışıqlarda konstruktiv mövqe tutdu. O vaxtdan ki Ermənistan Rusiya qarşı o çıxış bəyanatlarla çıxış eləməyə başladı və mən sənin yanına gəlirəm dedi Qərbə. Və Qərb də düşündü ki bir yeni bir plasdarm əldə eləyir. Ermənistanı Rusiya qarşı istifadə eləsin və o Rusiyanın yaratdığı qurumları yavaş yavaş sıradan çıxarsın, ilk növbədə də o DKB-ni. Və 2023-cü ildən başlayaraq qərb başladı Ermənistana dəstək verməyə. 2023-cü il ən uğursuz il oldu danışıqlar prosesində. Baxmayaraq ki, ilin əvvəlində Azərbaycan prezidenti Münxendə bəyanat verdi. Dedi ki, qərbin, qərb platforması bizə daha yaxındır. Biz danışıqları burada aparmaq istəyirik. Ya bundan başqa nə deyilməli idi ki? Ancaq elə mövqət tutdular ki... Hansı münasibəti gördü o bəyanatdan sonra Qərbə? Baxın, yanlış mövqədir. Daha da agresiv. Əgər ona görə də mən sizə düzünü deyirəm, mən bu gedişlə sülhün hələ yaxında olacağına inanmıram. Çünki açıq-aşkar Ermənistan prosesi pozur. Və müharibəyə hazırlaşırlar. Və Qərb ona dəstək verir. İndi bunlar nə qədər ağılsız adamlardır. 35 illik tarix bunlara dərsi olmadımı ki, başladınız, hara gəldi çıxdınız. Bundan başqa nə istəyirsiniz? Bu cür geçsə, dövlətçiliyinizi de sual altına alınır. Onda müharibəyə daha çox yaxınıq, yoxsa sülhə? Mən müharibə olacağını güman eləmirəm. Ermənilər nə qədər probleminin millət olsalar da, mən inanmıram ki, bu qədər ağılsız olsunlar. Hər halda 2020-ci ilin 44 günün problemi olduqları qədər də ağılsızdır. Ya, öz ağıllarıyla hərəkət etmirlər. O məsələ var. Hər halda dərs götürməlidirlər. Hələ təzə qutarıb bu hadisələr. Ancaq siz deyən kimi, tamamilə mümkündür. Sülhdən hələ uzaq. Mən qəti şəkildə qərb Ermənistana təzyiq göstərməsə, çünki bu şərtlərlə sülhə getmək qeyri mümkündür. Azərbaycan bu şərtlərlə, bu sənədin altından qol çəkə bilməli. Ona görə mən hesab edirəm ki, o imzalanan bəyanatlara sadiq olmalıdır. Sən qol çəkibsənsə, onun arxasında dur. Axı orada yazılmıyor ki, delimitasiya 1975-ci xəritəsindən olmalıdır. Eyni zamanda da bunlar tirajlayırlar və bütün platformalarda, bütün görüşlərdə, bütün erməni siyasətçiləri, başda Paşinyan olmaqla, onun xarici işlər naziri, digərlərdə deyirlər ki, Azərbaycan əgər razılaşsa, biz artıq sülh müqaviləsiniz. Elə görüntü yaradılır ki, biz bozuluq. Elə görüntü yaradılırlar, beynəlxalq ictimaiyyəti o cür təqdim edirlər. Hətta mən dünənləri oxudum bu ermənilərin elə Xarici İşlər Nazirinin mavini o Türkiyə ilə danışıqlar məsələsində səlahiyyətli nümayəndə Ruben Rubenyan. O da deyir ki, biz hazırıq sərhədləri açmağa Türkiyə ilə Top sadəcə Türkiyə gərək günü bu gün açmağa hazırıq mövqe nümayiş etdirsin. Yəni bunlar o qədər absurd belə təkliflərlə çıxış edirlər. Eyni zamanda da bütün günahları qarşı tərəfin üstünə atmağa, necə ki bu 30 il ərzində hay-həşir salırdılar güya bunların hüquqları pozulur. Əslində Azərbaycan torpaqlarının üzəri işğal altında saxlamışlar. Və bu gün nədir? Mən də Abtalab müəllimin dediyi fikirlərlə razıyam ki, əslində sülh müqaviləsinin bu cür danışıqlarla razılaşdırılacağı yaxın dövr üçün görünmür. Çünki ermənilər faktiki olaraq üzərlərinə götürdükləri öhdəlikləri yerinə yetirmirlər. Azərbaycanın şərtlərini yerinə yetirmirlər. Azərbaycanın təkcə qalib tərəf olaraq şərtlər deyil Azərbaycanın şərtləri. Bayaq qeyd olundu. Azərbaycanın ortaya qoyduğu baza prinsipləri var ki, beynəlxalq hüquq normalarına uyğun 5 baza prinsipi var. Bu 5 baza prinsipindən kənar hansısa absurd iddialarla çıxış eləmək və Azərbaycan ərazilərinin əslində iddia eləmək. Bugün Azərbaycan 8 kəndi hələ də işğal altındadır. Demarkasiya delimitasiya prosesi ilə bağlı ciddi problemlər var. Kommunikasiya səthləri ilə bağlı ciddi problemlər var. Və bütün bunların fonunda
sülh müqaviləsi Azərbaycan razı olacaqsa biz artıq hazırıq demək, bu növbəti erməni riyakarlığıdır. Bununla nəyəsə nail olmaq mümkündür. Arslan məhəm, siz qeyd etdiniz ki, bu cür danışıqlarla sülhə nail olacağımıza o qədər inanmıram. Yəni, ümidim o qədər böyük deyil. Onda nə cür nəticəyə gələk? O, belə bir söz var, ilan ulduz görməsi ölməz. Yəni, Ermənistan yenidən o dəmir yumruğu mu görməlidir? Yəni, müharibə ehtimalını daha mı üstünə hesab edirsiniz? Müharibə ehtimalını üstünə hesab eləmirəm. Hesab eləmirəm ki, bölgədə, amma bölgədə gərginlik olmasında və bölgədə növbəti bir toquşmanın olmasında maraqlı olan güclər var. O güclər ki, Azərbaycana diplomatik təzyiq yolu ilə etməklə, diplomatik təzyiq eləməklə nəyəsə nail ola bilmirlər. İstər vasitəçilik missiyası yerinə yetirməklə, istər nəyəsə nail olmaqla Azərbaycana təzyiq edirlər. Təzyiqin nəticəsi olmayandan sonra burada daha ciddi gərginliyin olmasında maraqlı ola bilərlər və bir tərəfdən də erməniləri silahlandırmaqdadırlar və artıq... Gərginliyi nəyə hesablanır? Son nəticə müharibədir yoxsa? Son nəticə olaraq ola bilər. Çünki son vaxtlar, xüsusilə də ötən ilin sonlarına yaxın dövr ərzində mütəmadi olaraq elə xarici kütləvi informasiya vasitələrində tirajlanırdı ki, Azərbaycan hərbi yolla Zəngəzuru alacaq, Azərbaycan hücuma hazırlaşır. Hətta Avropa Parlamentinin o sonuncu bəyanatında da o məqam yer alıbdır ki, əgər Azərbaycan hərbi yolla əraziyə daxil olacaqsa, dərhal başqa sanksiyalar nəzərdə tutulacaq. Yəni, buna elə bil ki, biz zəmin hazırlamaqdadırlar. Elə bil, informasiya müharibəsini artıq hazırlayırlar ki... Yəni, belə deyək, hücum olacaq və bu bizim üzərimizə yıxılacaq. Bəli, təxribatlar olacağı istisna edilmir. Çünki biz bunun fevralın 12-sində elə bir təxribat oldu Azərbaycan əskərinə qarşı. Nəticəsini gördülər. Bəlkə də o dərəcədə sərt reaksiya verəcəyimizi gözləmirdilər. O bir nəfər əskərimizi yaraladılar. Əvəzində bütün həmin post yerinə yeksan olundu. 4 ya 5 erməni canisi zərərsizləşdirildi. Ondan sonra hay-həşir qaldırdılar. Gözləmirdilər bəlkə də belə ciddi reaksiya veriləcəyini. Ona görə bir qədər tərəddüddədirlər. Və ermənilərin bugün aldıqları silahlar da əslində yaxın 10 illiklər ərzində Azərbaycana müharibə eləməyə yetərli silahlar deyil əslində qalandı. Nə qədər də kömək eləsələr, kənardan nə qədər də dəstək versələr, hansı silahlar verilməsinə asılı olmayaraq. İndi dünənləri, bunlar Fransada silah alırlar öz yerində, Fransa Müdafiə Naziri ilk dəfə idi, Ermənistana səfər elədi, Papikyanla görüşdü. Digər tərəfdən Hindistandan ötən il silahlar aldılar. İndi dünənləri Ermənistanın Yunanistanda olan səfiri, Yunanistan Müdafiə Naziri ilə görüşür və üzümüzə gələn həftə Yunanistan Müdafiə Nazirinin Ermənistana gəlməyi gözlənilir. Yenə də Yunanistandan silahlar alınması ilə bağlı məsələ gündəmdədir. Bəli, İranla bağlı orada konsulluqların açılması və bu prosesin davamlı aparılması. Eyni zamanda dünən elə Ermənistan Təhlükəsizlik Şurasının sədri mətbuata da belə açıqlama veribdi ki, 21-ci ildən sonra Rusiya bizə silahlar vermədi deyə. Yəni 96%-dən 10%-ə düşdü. 10%-ə düşüb artıq Rusiyanın, o Ermənistanın aldığı silah bazasında yeri. Fransa tutmaqla yanaşı, eyni zamanda etiraf edir ki, 21-ci ildən sonra milyardlarla dollarlıq müqavilələr imzalanıbdır silah almaqla bağlı. Yəni, Ermənistan belə görünür ki, kütləvi surətdə silahlanmaqdadır və bu silahlanma, bu silah varsa əgər, belə bir deyim də var ki, nə vaxtsa açılacaq. Ona görə də hər şey ola bilər. Təxribatlar da gözlənilən və təxribatlar olacaqsa təbii ki, Azərbaycan cavab vermək zorunda qalacaq və beynəlxalq hüquqda da var ki, biz əgər konkret olaraq həmin ərazilərdən təhdid görəcəksə, ən azı bir 20-25 kilometrlik təhlükəsiz zolağı yaratmaq hüququmuz var ki, o zolağı yaratsaq ilə Zəngəzur dəhlizi həm Naxçıvan tərəfdən, həm Naxçıvana da təxribatlar edilir. Bizim nəzarətimizə qayıdır. Yəni, bu variantlar da mümkündür. Eyni zamanda böyük dövlətlər ki var, Zəngəzur dəhlizinin açılmasında maraqlıdırlar. Onlar üçün maraqlı deyil ki, Ermənistan dövləti ümumiyyətcə mövcudluğunu qoruyub saxlasın, yoxsa yox. Sadəcə olaraq bu bölgəyə müəyyən qədər nəzarətlərini bərpa eləmək istəyirlər. İndi Azərbaycana təzyiq yolu ilə, Ermənistana dəstək vermək yolu ilə, nə yolu ilə isə, nail olmayacaqlarsa, təbii ki, Ermənistanı da ayaq altına qoyacaqlar, digər özlərinin iqtisadi və siyasi maraqları, hər şey üstün gələcək və bu maraqlar toquşması çərçivəsində təbii ki, hər şey baş verə bilər. Əsas məsələ odur ki, Azərbaycan bugün güclüdür, ordumuz güclüdür və biz bu siyasətimizi aparmaqla günün birində Zəngəzur bölgəsinə də təbii ki, sahiblənəcək. Amma Hikmət Acıyevin elə, səhv eləmirəm, Antalya diplomatik forumunda belə bir açıqlaması oldu ki, regiondan kənar qüvvələr, böyük güclər geosiyasi intriqaları
bizim regionuna, Cənubi Qafqaza daşımaq istəyirlər. Yəni, əslində, bütün əlamətlərlə görünür ki, böyük güclər regionda, xüsusilə Azərbaycan-Ermənistan arasında yeni bir toqquşmada maraqlıdır. Yəni, əlamətlər bunu deməyə əsas verir. İndi, Birləşmiş Ştatlar təbii ki, bunu örtülü, pərdəli şəkildə həyata keçirir, amma Avropa ön planda, Fransa var, bayaq Aruzxan müəllim digər ölkələrin adlarını çəkdi, o cümlədən İran amili var. Hətta Qriqoryanın, o təhlükəsizlik şurası katibinin belə bir açıqlaması da oldu ki, mən təqdimat hissəsində qeyd etdim ona ki, birinci nəsil silahlarla biz təmin olunuruq və bu iş sakitliyi sevir. Yəni, dediyindən belə çıxdı ki, əslində hər şey göründüyü kimi deyil. Yəni, bilinməyən müəyyən silahlanmalar, müəyyən anlaşmalar var. Əslində, bütün bunlar müharibənin bir addımlığındayıq kimi, yəni bu müharibənin ayaq səsləri kimi qəbul oluna bilərmi? Çünki Avropa İttifaqıdır, Avropa Parlamentidir, digər ölkələrin bəyanatlarından sanki özlərini indidən post-3-cü Qarabağ savaşına hazırlayırlarmış kimi görünür. Yəni, belə bir sizdə də his varmı, hələ bir belə müşahidələr varmı? Mən düzü o məsələlər barədə düşünəndə özümü ağıllı adamların yerinə qoyub düşünməyə üstünlük verirəm və ağıllı adam belə şey eləməməlidir. Ancaq nəzərə alsaq ki, Macron deyilən bir siyasətçi var və özünü bütün dünyada bir abir edir. Fransada da, dünyada da, regionada da, bəli. Bu tərəfdən də Ermənistan rəhbərliyi də açıq demək lazımdır. Ermənilərin ən ağıllısı olsa da o qədər müdrikliyi ilə seçilmir. Və onların bütün siyasəti ona hesablanmışdı ki, Rusiyanı ağır məğlubiyyət gözləyir. Bəli, qısa müddətdə. Hətta bizi də qınayırdılar bəzi yerli siyasətçilər ki, siz açıq şəkildə deyin ki, Rusiya məğlub olacaq. Nəyə görə Azərbaycan prezidenti deyir ki, bilmək olmaz bu müharibənin nəticəsi nə cür ola bilər? Çünki siyasətçi bilməlidir bunları və ən azından neytral bəyanat verməlidir. Ancaq hadisələrin gedişi göstərir ki, qərb artıq Ukraynanın üstündən xətt çəkib və istirahət edirlər. Ukrayna dağılır, Rusiya addım-addım irəliyir, silah atmağa mərmini deməli qənaətlə istifadə edir Ukrayna. Bu heç şeyim narahat eləmir. Baxmayaraq ki, Biden heç kongresi gözləmədən də yardımlar eləyə bilər. Bunu da eləmirlər. Və tamamilə doğru bir məqama gəlirsiniz. Amma belə bir illüziya var ki, o Fransa, həmin o hikkəli Macronun o bəyanatı oldu ki, biz Rusiya ilə birbaşa döyüşəcəyik. Yəni, siz demiş, mərmini verməyə əli gəlməyən, xəsisliyə eləyən Avropa, Qərb, öz əskərini gedib Rusiya ilə müharibədə öldürməyə razılıq verəcəkmi? Bu da növbəti Macron bəyanatıdır. Yəni, sən kimi göndərə bilərsən? Siz harada vuruşubsunuz ki, burada da gedib vuruşasınız? Yəni, bu ağlasan bir şey deyil ki, sən belə bir böyük bir dövlətin prezidenti verdiyi bəyanat. Silah verin də, biz olsun, keçən il Almanya, Ukrayna deməli il ərzində 3300-nə qədər mərmi ayırıb. Bu deməli, Ukraynanın bir gündə atdığından azdır. 5000 bir gündə mərmi atır. Yarım günlük norma. Təsəvvür edin, bu qədər məsuliyyətsiz insanlar. Ukrayna xalqı qırılır, şəhərlər darmadağın olub. Kömək eləyin. İndi düz deyək, Zelenski hələ fəryad eləmir. Ancaq bir az da dözüb çıxış yolu yoxdur artıq. Artıq yol yoxdur və İndi baxın, Amerika Birləşmiş Ştatlarında seçki qabağı kampaniya gedir. Ukrayna orada bir alət kimi istifadə olunur. Biden maraqlıdır ki, Ukrayna uduzmasın. Trump maraqlıdır ki, uduzsun. Çünki uduzsa, o da bir nöqsan kimi əvvəlki administrasiyanın ayağına yazılacaq. Yəni, belə bir vəziyyətdə Paşinyan da, o ermənilərin ən ağıllı siyasətçisi, bütün hər şey ona hesabladı ki, Rusiya artıq məhv oldu. Bizdə də elə deyənlər var idi. Və artıq anti-Rusiya bəyanatları verib, Rusiya qarşı cəhb açmaq lazımdır. İndi nə geri çəkilməyə yer qoyub, artıq Rusiya yaxınlaşmaq da qeyri-mümkündür. Maksimum şəkildə qaza da gətirilib, bu həftə verdiyi bəyanatlardan da gördük. Və indi hansı addımlar atırlar? Ehtiyatlı olanları çağırırlar, nə bilim, siz nə eləmək istəyirsiniz? Bu qədər faciə sizə dərs olmadı mı? Sənin nə gücün var? Sənin hərbi büdcən 1 milyard 400 milyondur. 3 dəv Azərbaycandan az. Və bundan əvvəl də az olub, həmişə az olub. Azərbaycan elan eləmədən, haqqı salmadan lazım olan silahları, o Qriqoryan demişkən, birinci, ən yüksək səviyyəli silahlar alıbdır. Birinci sinif, bəli. Birinci sinif silahlar alıbdır. Gedib, deyək ki, Hindistandan o keyfiyyətsiz silahlar almayıb.
Yani bu bir reallık hissi olmalıdır. Ona göre ben inanmak istemiyorum. Özümü akıllı adamların yerine koyup deyirim ki olmamalıdır müharibə. Ancak aynı zamanda Macron'un ve Ermenilerin yerine koyanda da tabii ki düşünmek mecburiyetindeyiz. Yani Macron hikkesi yani bir şey olabilir. Alametlerinden orada oraya aparır. Ama böyle deyim. Ümumiyyətlə, bu Antalya forumuyla bağlı istərdim ki məqamı yekunlaşdıraq. Orada belə deyək ki, Avropa İttifaqının sözçüsü var, Tayyip Iqlar. Yani böyle bir ifadəsi oldu ki, əlbəttə Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalanarsa, ümumiyyətlə, bu razılaşma Avropa İttifaqı mülki missiyasının Ermənistan ərazisindən sərhəddən çıxarılmasına imkan verəcək. Yəni əslində burada təbii ki bir dolayısıyla Azərbaycandan bir narahatlıq da var ki, biz Azərbaycandan narahatıq, ona görə qalmağımız bu məqsədləndir. Bu baxımdan belə deyək, daha çox yəni fərqli yanaşmalar var ki, Avropa İttifaqının həmin mülki missiyası bölgədə bizdən daha çox Rusiya ilə bağlıdır. Orada gümrü ilə bağlı, digər hərbi hissələrlə bağlı kəşfiyyat məlumatları toplayırlar və məqsəd əslində bizdən daha çox o missiyanın missiyası oradır. O baxımdan tutaq ki, günü sabah elə həmin o Klara da demək lazımdır ki, əslində qərb dövlətlər və təhsisatlar imkan versə imzalayaraq. İmzalansa, yəni bizim bölgədə qaratikan kolu kimi belə deyək ki, uzana-uzana gedən o Avropa missiyasının fəaliyyətinə belə ki, dondurulacağı və yaxud xitam veriləcəyini gözləyirsiniz, yoxsa dediyimiz kimi məqsəd əslində növbəti mərhələdə balansı qorumaq üçün Rusiya qarşı hesablanır? Yox, inandırıcı deyil. Avropa konkret olaraq Ermənistan ərazisində öz qüvvələrini yerləşdirmək siyasəti yürütməkdədir. Məqsəd Rusiyanı sıxışdırıb çıxarmaq bölgədən və bu məqsəd vəzifə olaraq Paşinyanın qarşısına da qoyulub, Paşinyan hakimiyyətə gətirilən zaman və bu missiyadan geri durmayacaqlar. Avropa ölkələri, Fransa başda olmaqla elə Amerika Birləşmiş Ştatları da maraqlıdır təbii ki, bölgədən Rusiyanın vurulub çıxarılmasında və öz qüvvələrini orada yerləşdirməkdə maraqlıdırlar. Bugün silahlar verirlərsə Fransa, elə Amerika Birləşmiş Ştatları ilə də hərbi təlimlər keçirildi bir ötən il. Eyni zamanda Fransa təkcə silah verməklə dayanmır. Ora təlimçilər də göndərirlər. Müşavirlər var. Müşavirlər göndərirlər və birgə Ermənistanın müdafiəsini birgə qurulması ilə bağlı bu dəfə Fransa müdafiə naziri gələndə o məsələlərdə müzakirə elədiklərini bəyan elədilər. Yəni, konkret olaraq bölgədə yerləşməkdən söhbət gedir. Bununla bağlı elə Antalya diplomatik forumunda sual da verildi Rusiya Xaricişlər Nazirinə Lavrova. Lavrov da çox belə incikcəsinə və konkret olaraq Rusiyanın mövqeyini bildirərək etdi ki, hələ 2021-ci ildə yadızdadır Ermənistan KTMT-yə sədirlik elədiyi bir dönəm var idi. Həmin sədirlik elədiyi dönəmdə də Ermənistanda KTMT-nin iclasları keçirilirdi. İlk dəfə idi bəlkə də bu fikri bildirirdi ki, bir gecə səhərə qədər müzakirələr aparılıbdır ki, KTMT-nin sülh məramlı qüvvələri həmin ərazidə yerləşdirilsin. Və Ermənistan tərəfi də razılıq verilmiş. Lavrovun açıqlaması bundan ibarətdir. Amma deyir, səhər məlum oldu ki, Paşinyan onu imzalamaqdan imtina eləyir və deyir ki, KTMT Azərbaycana yönəlik sərt mövqə bildirməyib və elə Lavrov özü deyir ki, amma buna baxmayaraq ki, Avropa tərəfi də Azərbaycana sərt mövqə bildirməmişdi, amma bir gündən sonra artıq o Avropa müşahidə missiyasının orada gəlib yerləşməsinə şərait yaradıldı Ermənistan tərəfindən. Yəni, konkret olaraq Ermənistan üzərinə götürdüyü, bugünkü hakimiyyətinin konkret olaraq üzərinə götürdüyü öhdəlik var və öhdəlik ondan ibarət ki, Rusiya bölgədən sıxışdırılıb çıxarılsın. Dünənləri ermənilərin əvvəlki sabiq bir müdafiə naziri var, onun da açıqlamaları vardı. O da deyir ki, əgər KTMT ilə münasibətlər tam olaraq pozulacaqsa və gümrüdən eləcə deyirə bu nədən Rus hərbi silahlı qüvvələri çıxarılacaqsa, təbii ki, bu o deməkdir ki, Türkiyə ilə də, İranla da sərhədlərdə olan Rusiya sərhədçiləri də bölgədən çıxmağa məcbur olacaqlar. Belə olacağı təqdirdə, ümumiyyətcə, Ermənistan demir. Deyir ki, erməni millətinin bu arealda mövcudluğu çox böyük sual altına düşəcək və erməni milləti olmayacaq hətta. Belə bir sərt bəyanat da verir. Hətta bu Rus politolog Suslovun bir açıqlaması oldu ki, artıq Ermənistan yox, Qərbi Azərbaycan adlanacaq. Suslov da bir həftə bundan əvvəl belə bir açıqlama vermişdi. Yəni, bu cür açıqlamalarla Ermənistanın politologları da, xüsusilə də müxalif düşərgədə olan politologları, eləcə də sabiq dövlət siyasət xadimləri də
çox ciddi açıqlamalar verirlər. Amma bütün bunlara baxmayaraq, görünən ondan ibarətdir ki, Paşinyan o xətti tutub gedir və bir tərəfdən Rusiyadan tam olaraq qırılmağın mümkünsüzlüyünü də başa düşür. Çünki bir gün içərisində açıqlama verdi o günləri ki, Zvartnos havalimanından Rus sərhədçiləri çıxmalıdırlar. Lavrov ona da bir ironiya ilə cavab verdi əslində. O spikerin Simonyanın açıqlaması idi. Daha çox Simonyan şəxsi mövqeyi kimi qeyd etdi, amma mövzunu gündəmə gətirdi. Mövzuydu, amma mən bilən elə Frans 24 kanalına verdiyi müsahibədə Paşinyan da təxminən ona oxşar fikirlər bildirmişdi. Eyni zamanda demişdi ki, KTMT-də fəaliyyətimizi dondurmuşuq, nə bilim, Rusiya ilə bağlı mövqe və s. və ilaxır. Hətta belə bir ifadə də işlətmişdi ki, Rusiya rəhbərliyi Ermənistan indiki hakimiyyətinin üsyan yolu ilə devrilməsi ilə bağlı da addımlar atıb, çağırışlar edib. Yəni, çox ciddi bəyanatlar idi. Düzü, indi Lavrovun açıqlamaları oldu, bir az da ironik formada açıqlamaları oldu diploma. Amma ki, konkret olaraq nə Paşinyanın, nə Simonyanın bu cür mövqeyinə konkret Rusiya siyasi rəhbərliyinin ciddi açıqlamasına rast gəlinməyibdir. Amma hesab edirəm ki, çox ciddi məqamlar olacaq Ermənistana qarşı. Amma elə Lavrovun münasibətlərimizə yenidən baxıla bilər deməsi, yəni hər zaman ermənilərə belə deyək ki, qahmar çıxan Lavrovun mövqeyinə artıq ciddi bir mövqe dəyişikliyinin əlamətləridir. Təbii ki, amma eyni zamanda Lavrov, mən onun verdiyi cavablara ikinci dəfə də belə baxdım. Birincisi, orada bir daxilində öz kökləri ona bir dərindən ax çəkməyə vadir elədi ki, biz təəssüfisiylə ki, o müharibənin gedişində, 20-ci il müharibəsinin gedişində Paşinyan razılaşmadı. Əslində, biz elə istəyirdik ki, müharibə daha tez deyansın, Şuşa hələ alınmamışdı o zaman. Şuşanın belə bir ifadə də işlətdi, çox əslində Rusiya rəhbərliyinin hesab edirəm ki, elə o dövr üçün mövqeyi idi ki, dedi ki, Şuşa hətta Qarabağın tərkibində qalmaqla belə bir razılaşmaya nail olmaq mümkün idi, amma erməni başnazirin üzərinə atır bütün günahları. Eyni zamanda hesab edirəm ki, Ermənistan ictimaiyyətinə də yönəlik mövqedir ki, daxildə Paşinyana qarşı o müxalif cəbhəsi ki var, Rusiyaya yönəlik siyasət yürütmənin tərəfdarı olan cəbhə ki var, onlara yönəlik, onların əlini gücləndirən açıqlamalar idi, hesab edirəm ki, eyni zamanda Lavrovun həmin açıqlamaları ki, gələcəkdə Ermənistan çox ciddi faciələr gözləyə bilər və Rusiya ilə qırılması faktiki olaraq Ermənistanın mövcudluğuna son qoya bilər. Bəli, amma burada KTMT ilə bağlı bu həftə maraqlı məsələlərdən biri də bu, səhv eləməsi fevralın 28-də Milli Assambliyada çıxış zamanı Paşinyan qeyd etdi ki, biz hələ də KTMT-dən cavab gözləyirik, biz onlara müraciət ünvanlamışıq hükumiyyətlə. Ermənistanın, KTMT-nin Ermənistandakı məsuliyyət zonası nə deməkdir, haradır və təəssüflər olsun ki, hələ cavab verilməyib. Cavab verilməyənə qədər de yure hətta bizim KTMT-dəki fəaliyyətimiz dondurulacaq. Təbii ki, buna müəyyən bir cavablar vardı. Hətta bu həftə səhv eləmirəmsə, Zatulinin bir çox maraqlı şantaj dolu, o da erməni pərəst olmasına baxmayaraq, belə bir ifadəsi vardı ki, gümrü ilə bağlı onun tarixi adı Aleksandropol olub və əslində burada belə deyək, bunu erməni ekspertləri bunu o cür şərh etdilər ki, Rusiya açıq şəkildə mesaj verir ki, KTMT ilə bağlı hərbi yön dəyişmə ilə bağlı məsələlər qətiləşsə, ən azından gümrünü Rusiya ilhaq edəcək. Yəni, artıq bura doğru gəlib çatmışıqmı, bu bəyanatlar o cür qəbul oluna bilərmə? Artıq Rusiya, siz dediniz, yəni mən Rusiyanın bu qədər təmkinli davranışının izahını tapmaqda çətinlik çəkirəm həqiqətən də, yəni maksimal şəkildə. O cümlədən bu həftə hökumətin iclasında səhv eləmirəmsə, o da maraqlı mövzudur. Avropa İttifaqına üzvlük məsələsi ilə bağlı bir açıqlama verildi ki, müraciət oluna bilər bu ay ərzində. Yəni, son dərəcə ciddi mesajlardır və Rusiyanın çəkdiyi tünt rəngli qırmızı cizginin üstündə oynayır Ermənistan. O baxımdan nələr baş verə bilər? Bu təmkin hara qədər davam edəcək sizcə? Rusiya bu il Ukraynanın əks hücumunun necə gedəcəyini gözləyir. Bu, Ukraynanın son şansıdır. Və Qərb də məlumdur ki, yardımları azaldı. Elan elədilər ki, keçən ilə nisbətən bu il az olacaq. Hətta o azı da verməyiblər hələ.
Rusiyanda hərbi xərcləri hansı 120 milyard dollara qədər gəlib çıxıb. Üstəlik indi açıq demək lazımdır. O 120 milyard dollara istehsal olunan o silahlar ucuz başa gəlir Rusiya. Nəinki Ukraynaya alınan, ayrılan yardıma Amerika Birləşmiş Ştatlarından alınan bu baxalı silahlar. Ona görə mən güman edirəm ki, Ukraynadakı vəziyyəti sabitləşdirməyim gözləyir hələ ki. Artıq əmin olsun ki, Ukraynada məsələ həll olundu. Ondan sonra Rusiyanın Ermənistana qarşı edə biləcəkləri həddindən artıq çoxdur. Birincisi, Ermənistanın xarici ticarət dövriyyəsinin 35.3% Rusiyanın payına düşür. 30, yəni 3-də 1-dən artıq. Daha artıq, mən. Təsəvvür eləyin. Qazın qiyməti ən ucuz. Qiyməti 2 dəfə qaldırmaq ehtimalı var. Ermənistandakı o gəlirin məsələlər Rusiyanın nəzarətindədir, bu da başqa bir. Yuxarı Lars keçid məntəqəsini istənilən vaxt bağlaya bilər. Yəni, təzyiq imkanları, üstəlik bu il, 2023-cü ildə Rusiyadan öz vətəninə ən çox pul göndərən ermənilər oldu. Təqribən 4 milyard dolar. Milyard, bəli, fantastik birinci bir rəqəmdir. Sən bunları bilməlisən, axı, sən Rusiyaya qarşı meydan oxuyursan, üstəlik sənin imzaladığın sənətlər var. Birincisi, orada köpədə dondurma prosedurası yoxdur. O da qəbədən sən çıxa bilərsən. Yəni, sində elə çıxmaq üçün bəhanə axtarır. Dondurma nə demək? Bəhanə axtarışıdır, bəli. Necə ki, bizim konstitusiyada vəzifəni dondurmaq məsələsi olmadığı halda arada bir donduranlar olmuşdur bizdə də. Yəni, təfəkkür eyni təfəkkürdür. Yəni, çıxmaq istəyirsən, elan elə ki, çıxıram. Ancaq, sən 49 illiyə gömrüdə hərbi baza yerləşdiribsən. Və müddətdən əvvəl çıxmasını da onunla şərtləndiribsən ki, Rusiya razılıq verməlidir. Rusiya razılıq verər buna. Ona görə, yaxud Zvartos hava limanından deyir, sərhədçiləri çıxardırıq. Axı, sərhəd deyiləndə İran-Rusiya sərhəddir və hava limanı nəzərdə tutulur və belə də yerləşdirilir. Sən nə cür çıxarda bilərsən? Yəni, ermənilərdə atdıqları imziyə hörmətsizlik göz qabağındadır. Nəyə qol çəkiblər, arxasında durmurlar. Və elə sülhə nail olmağın yolunu da qərb anlamalıdır. Ermənistan öz imzasına sadiq olmalıdır və sonuncu o Granada sənədindən imtina olunmalıdır. Bu, ən ağıllı yoldur ki, bəlkə tezliklə sülhü imzalamaq mümkün olur. Ancaq, mən güman edirəm ki, növbədə Ukraynadan sonra Ermənistandır və çox təəssüf ki, dünyada bir dövlətin, başqa dövlətin ərazisini işğal eləməyin qarşısını alan mexanizm yox. Ukraynada ala bilmədik, ala bilmədi, işləmədi. İndi eyni şey, sabah Ermənistana girsə kim nə deyəcək? Bəli, Abutov, mən vaxtımız yekunlaşır, bu sualla istərdim tamamlayım, çox maraqlı məqamdır. Paşinyan bu həftə hökumətin iclasında belə bir maraqlı bir fikir də qeyd edib ki, əslində, belə deyək, Rusiyadan qopmaqla bağlı ki, artıq yəni, müəyyən hökumət üzvlərindən, parlament üzvlərindən daha doğrusu, partiyadaşlarından ki, bunun müəyyən riskləri ola bilər Rusiya tərəfdən, açıq şəkildə gedib ki, olacaqlar onsuz da olacaq. Yəni ki, Rusiya tərəfdən baş verəcəkləri artıq gözə alıram, yəni bunun etirafıdırmı və qeyd edib ki, amma qərb bizə lazım olan təhlükəsizlik zəmanətini verə bilər. Biz hər zaman verilişlərdə də danışırdıq ki, Ermənistan o zaman KTMT ilə bağlı, qərblə bağlı qəti addım atacaq ki, qərb ona təhlükəsizliyinə zəmanət verəcək. Artıq o zəmanət verilib və yaxud verilmə ərəfəsindədir, ona görə daha cəsarətli addım ata bilərmi Ermənistan Rusiya qarşı? Qərb o zəmanəti Ukraynada vermişdir. Bir şey elədim mi? 94-cü ildə hələ nüvəfiş. Yəni, qərbin zəmanətindən etibarsız şey yoxdur və olacaqlar məsələsində də Paşinyan olacaqların olması üçün əlindən gələn elədi və Ermənistanı bu vəziyyətə saldı. Ancaq bir daha da demək lazımdır ki, o Ermənistanın ən ağıllı erməsidir. Ermənistanın ən ağlı. Aydındır. Çox sağ olun. Maraqlı söhbətə görə hər birinizə təşəkkür edin. Bir də xatırladım ki, studiyamızın bugünkü qonaqları Azərbaycan Milli İstiqlal Partiyasının sədri Arzuxan Əlizadə və Alyans Strateji Araşdırmalar Mərkəzinin rəhbəri Abutalıb Səmədov idi. Salamat qalın.